Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz şagirdlər. Bu videoda 5-ci sinif ingilis dili dərsi vəsaiti 2-ci hissədən Holidays bölməsinin A e və B variantlarını işləməyə çalışacağam. Suallara keçməmişdən əvvəl sizdən videolarımı bəyənməyi, şərh yazmağı, dostlarınızla paylaşmağı və kanalıma abunə değilsinizsə, abunə olmağınızı xahiş edirəm. Keçək suallarımıza. Choose a pair of nouns in the plural. Cəmdə olan bir cüt ismi seçin. Plural cəm istəyir bizdən. Baxsaq A variantında balls toplar, foxes tülçülər, hər ikisi cəmdir. Watch təkdədir, picnic təkdədir, tools təkdədir. Choose the correct articles. Düzgün artikulları seçin. Some children make handmade gifts for mothers. <coughs> gifts, mothers, hər ikisi cəmdədir heç birinin qarşısında qeyri-müəyyənlik artiklı işlədilə bilməz. A variantı düzgün variantdır. Bese invites friends to birthday party. Bese öz dostlarını öz doğum gününə dəvət edir. Bese üçüncü şəxsin tək qadın olduğu üçün öz mənasında isə burada hər ikisində yiyəlik hal olmalıdır him, he, hims. Silirik bunları. Qalır yerdə h, h. Bes üçüncü şəxsin təki, qadın öz mənasında isə yiyəlik əvəzliyidir. People sing songs Novruz. Novruzda olsaydı, ə, in yox, at olardı. At Novruz. With <coughs> ilə, Novruz ilə, from Novruz, Novruzdan. Bunların heç birisi uyğun deyil about Novruz, Novruz haqqında. İnsanlar Novruz haqqında mahnılar oxuyurlar. They to the Cieta on Sundays. Onlar bazar günləri teatrə gedirlər. They üçüncü şəxsin cəmi goes olmaz, going olmaz, to go məsəl şəklində xəbər olmaz. Sadəcə go olacaq üçüncü şəxsin cəmi və indiki sadə zaman. Do your sister likes? Your sister üçüncü şəxsin tək olduğu üçün do's olmalı idi və burada s olmamalı idi. Do your sister yenə də your sister üçüncü şəxsin tək idi, do's olmalı idi. Does your sister likes yanlışdır. Does your sister like to receive gifts? D variantı düzgün variantdır. Növbəti sualımız. Complete the sentence cümləni tamamlayın. Much aids is in our country. 8 mart ölkəmizdə təbii ki, Woman's Day. Choose the correct variant for each sentence. We mother stay with joy. We our mothers. Biz analar gününü qeyd edirik, biz anamızı sevirik. Burada celebrate, love. 1-ci yerdə celebrate, 2-ci də isə 4-cü olacaq love. Peggy and Ann love their mother. Peggy və Ann 2 nəfərdir, cəm olur. <coughs> Onlar ə e, onun üçün əl işi hədiyyə hazırlayırlar. C variantı olacaq burada. Bu bənd "Jane, can you sing favorite song?" Fikir verirsinizsə, bu nədir? Xitabdır. Müraciət edir. Xitab həmişə ikinci şəxsə müraciət olunur. Bu bənd "Jane, can you sing your favorite?" A variantı olacaq burada. Son. 3-cüdə unusuals goes, goes şəklində olduğu üçün bizdən nə tələb eləyir? 3-cü şəxsin təkini, 3-cü şəxsin təkini B variantında She unusual goes for a picnic on Mother's Day. Match the dates to the names of the holidays. Tarixləri bayram adlarına uyğunlaşdırın. Christmas C variantı, December 25. New Year's Day January 1 and uh, Women's Day qadınlar günü B variantı March 8. A variantını bitirdik, indi keçirik B variantına. Choose a pair of nouns in the plural. Yenə də bizdən plural cəm isimləri istəyir. Shirt təkdədir, ice cream təkdədir, food sayıla bilməyən isimdir, də təkdədir. C variantı gift saidiyələr x yumurtalar. Choose the correct articles. Düzgün artiklları seçirik. "Feast day" special day. Special day dey təqiq olduğu üçün burada "a" e artiklı olacaq. To thank father, fathers and e, grandfathers. Atalar və babalar cəmdə olduğu üçün artikl olmayacaq. Oldu? B variantı. celebrate children's day in our country. Ə <coughs> ölkəmizdə our country biz öz ölkəmizdə edirik də təbii ki. E, D variantı. Yəni it cansızdır. He she o bizim ölkəmizdə uşaqlar gününü qeyd edir. Bu olmaz. Həm də ki s olmalı idi he she olması üçün e, digərləri üçün şəxsin təəkidir. Choose the correct preposition. What is the capital of the United Kingdom? Bidirik ki, cansız isimlərin, ölkələrin yiyərlə "of" ilə düzəlir. Choose the correct variant. People eat turkey for Christmas dinner. İnsanlar Christmas naharına hinduşka yeyirlər. People cəm olduğu üçün has olmayacaq. Digərləri də are haven davam etici zamanda olmaz. Zamanla uyğunlaşmır. To have isə to olduğu üçün olmaz. B variantı have. 6-cı. When does people celebrate Mother's Day? People cəm olduğu üçün does ilə işlənməz. When do people celebrate Mother's Day? Bu düzgündür. When people celebrate burada ə, köməkçi fel yoxdur, do olmalı idi. When do people celebrate olmaz. Düzgün cavab B variantı. We celebrate children's day, uşaqlar günü nə vaxt qeyd eləyirik? June 1. 1 iyunda. We give presents to poor children. Biz kasıb uşaqlara hədiyyələr veririk. Present sayla bilən cəm isimdir burada. Many mütləqdir. A lot of həm sayılan həm sayılmayan isimlərlə işlənə bilər, düzdür? Little balaca deməkdir. E, daha doğrusu, bir az mənası var quantifiyerı kimi. E, onda sayılabilən isimlərlə işlənə bilməz. Amma burada little balaca mənası verib presents cəmdədir. E, balaca hədiyyələr ola bilər. Buna görə biri də seçirik. Make up a dialogue. Stefan, uh, yes, it's a Christmas present from my parents. It is a nice doll. Do you like it? Aha, bir də tərcüməli sonra qoyaq ardıcıllıqları yerinə. Yes, it is a Christmas present from my parents. Bu mənim valideynlərimdən Christmas, yeni il hədiyyəsidir. <coughs> Christmas hədiyyəsidir. It is a nice doll. Do you like it? Gəşən çiçəlincikdir. Hoşuna gəlir? What's your parents present for you? Sənin valideynlərinin sənin üçün hədiyyəsi nədir? What is that, Stefan? Have you got a new camera? Bu nədir, Stefan? Sənin təzə kameran var? It is wonderful. Möhtəşəmdir. I am so happy for you. Sənin üçün sevindim. Sənə görə sevindim. İndi ardıcıllıklara baxaq. Burada birinci olacaq 4. Eh, uh, what is that, Stefan? Have you got a new camera? Yes, it is a Christmas uh, present from my parents. Altı gələcək. I'm so happy for you. What's your presents? Uh, what's your parents present for you? İçi gəlir, dalıca. It is a nice doll. Do you like it? Aha. Uh -huh. It is wonderful. Möhtəşəmdir. 4 1 6 3 2 5 ardıcıllıq bu şəkildə oldu. 10-cu. Match the propositions to the sentences. You can ask your friends help. Burda A variantı. Bir dəqiqə. You can ask your friends for help. Sən e, dostlarından kömək e, istəyə bilərsən. Christmas is full of to be full of ifadəsi var ki, orada i e variantı, yəni of olmalıdır. To be full of, dolu olmaq. E, Christmas adətlərlə, ənənələrlə doludur. Fathers receive gifts. E, atalar, e, atalar günündə hədiyyələr alırlar. E, D ilə, yəni sırf dey o söz olduğuna görə burada o olacaq. D variantı edit artıcılıq belə oldu. Bu da bizim 5-ci sinif ingilis dili dərsaıti ikinci hissədən yeni qapanış suallarımızdan Holidays bölməsinin 8-ci bölmənin A və B variantı idi. Növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın. Hələlik